getirmeli, baxın. Görürsünüz ki, haradan, hara. Qabır, mənim elə bir ki, üç otaqlı mənzilimin tutmasından başlayır. Gördünüz ki, indi o biri tərifə aparacağım. Baxasınız. Buradan da, bax, bax, bax. Görürsünüz ki, nə qədər yolmuş mənim otağımla başlayır. Görüşürüz. Baxın. Düz pəncərəmin altından ayağımı qoy, çıx pəncərədən evə. İndi edib o bir otağını da çəkəcəm. Bu da balkon tərəf ikinci otağımın pəncərəsi. Görüşürüz ki, bu qabı. Bu da balkonumla çekirəm hal-hazırda. İndi bunlar hələ işləri qutarmırlar. Hələ bu günləri ikinci gün olacaq. İkinci gündə daşı yox, üçüncü günü şey. İki günə baba işi görürlər bunlar. Görürsünüz ki, burada da var idi. Bu, onların, bax, bu avtomat. Onların evinin qabağında idi. Bu bankın avtomatı. Və bu evin küncündə idi, o küncdə. Onlar onu götürdülər, qoydular bu. Deməli, bayırdan heç bir pəncərələrinin qabağını tutmur. Heç bir pəncərələrinin qabağını tutmurdu. Daşın qabağında idi. Birinci mərtəbə yeri də orada görsənir, quldulda. Bunu götürüb qoydular, bunları mənim içiliyir idi. Amma bu boyda kuru qavur, bax, bu mənim indi altından çəkirəm. Bu mənim, deməli, ikinci otağımın pəncərəsi. Bu balkondur. Bax, görürsünüz ki, ayağı at, bir mənim balkonuma, ayağı at pəncərələrimə. Deməli, mən buradan bunların hesabı ilə köçməliyəm. Hansı ki 65 ilin binasıdır, 3 aylıqdan mən burada yaşayıram, ata ocağımdır bura mənim, evim buradır, yəni yaşadığım yer mənim buradır. Görürsünüz? Pəncərəmin üstündədir, yani içindədir yanıblar. Bax, düz pəncərəmin ağzıdır. İkinci mərtəbədir. Özləri kef edirlər. Şilifer vururlar. Aşağıda da düş pləkanla çıx mənim evimə. Polis hələ gəlmir. Gecə vaxtı mən pərdənin arxasından çəkirəm bunları. Mən evimdə işığımı yandırıb namazımı qıla bilmirəm. Görün, nə işlər görürlər. Görürsünüz? Baxın, mənim ikinci mərtəbədən olan bütün görüşüm bağlanıb. Evimə kim istəyər girər, çıxar. Gecə mən rahat da yata bilməyəcəyib istəməli. Xəstə adamlar. Baxın, görün, nə oyunlar çıxır. 27-ci bölmə, 102, heç bir şey eləmirlər. Gəldi polis, boş-boşuna getdi, bunlara daha da şəraiti yarattı ki, elin nə istəyirsiniz? Baxın, heç bir ölçü götürmədi. Baxın, gecə saat 9-un yarısıdır, 9-a qalıb, bunlar burada oyun oynayırlar. Şifre vururlar. Baxın, mənim pəncərəmin qabağı ikinci mərtəbədə özləri üçün nə cür istəyirlər, gəzirlər. Elmlər metrosudur bura, şəhərin mərkəzi, öz başına nə boyda teritoriyanı qeyri-qanunu zəbd edib tutublar, səkinin yarısından çoxu tutulubdur. Kruqavoy gedir, bax, bu Kruqavoydur, baxın,
Değilirler. Benim evimin içi çekil. Ben evimde namaz kılmalıyım. Ben işimi yandırıp namazımı kılabilirim. İkinci mertebede özler için ne cür istiyorlar? Gezirler. Eller metrosu, şehrin merkezi, Central Hüseyin Cavit Prospekti. Bakın. Navesin böyle bu her bir tarafıdır. Bu naves kuru kavu gedir. Bu da o döngede kuru kavu. Baba bakın bakın bakın. Görürsünüz ki. Kuru kavu gelir. Buraya benim balkonum açı. Ben de bakın yolun o şekisini göremeyim. Yeşil yolu maşınların o qırağı dibini görüb. Tüm mənzərəmi, hamısını alıb. Anlısı, mənə halallıq lazımdır. Halallıq o mənim maneçiliği olmasın yaşayışıma. Başka şey lazım.